Mən sizə bir söz deyəcəm. Bir sujetə baxırıq. Mən... Bir üzr istəyirəm Röyə xanım. Nişanlı söhbəti. Elə əsl anıdır. Baxa oğlan nişanlı olma anını danışır. Gülyazın ikinci mərtəbə Gülyazla Elmarın otaqları olub, evləri olub. Şərait göz qabağında. Bunlar hamısı. Bu yerin hamısı. Işıq çılçılaqları gəlib aparıblar. Çılçılaq yoxdur. Ona görə göstərmək olmur tam olaraq. Bir, iki otaq. Həmin bu otaqda. Yataq otaqları olub. Gəldilər, apardılar bütün əşyalarını. Hər şeyin, hər şeyin. Neçə gün sonra apardılar? Heç 7 gün zülümlə saxladıq. Heç nə. O günü deyirdilər ki, aparırıq. Gəldilər, apardılar. Yox, çəkdi. Hər hansı bir 15, 20 günə saxman çək. 7 gündən artıq dedilər ki, gəlib aparacaq. Yox, elə o günündən, ölən günündən deyirdilər ki, aparacaq. 3 günlük günü əmisi Faiq dedi ki, avadanlığı göndər yenə. Dedim, valla, indi bir açsa dayan, el üstümüzə tökülüşübdür. Sakitləsin, mən avadanlığı neyini edəm? Qızılları da aparım. Qızılları onu da aparmadı, onu prokurorla aparım. Mərəzədə vermişik, demirəm, onda barışdıq, qucaqlaşdıq ilə deyil. Dedi ki, mən sizdən narazı, Allah sözü var eyləsin, bizi də bu dərddən qutarın. Qoxalar biz öyrür. Yəni, mən belə başa düşürəm ki, qoyla burada nə deyim, o sadəcə istəməyib sonradan ola bilər, bunu deyə bilməyib. Yenə də yeni fikirdə qalıram. Gedib anasına deyib, ana da deyib, otur, otur, otur. Qız da, indi var da adam var ki, istəməyəndə istəmir. Müəllim, bura avadanlığa gəlmişdilər. Biz 3 günlükə ora gedmişdik, maşınlarla gedmişdik də ora, qohum əqrəbəmlə. Dedi ki, 3 günlükə avadanlığı göndər, genə deyim, açıb bizə fasilə ver genə. Mən Gülyazı istəyirəm, mən avadanlığı neyini edirəm? Mənə heç nə lazımdır, mənə Gülyaz lazımdır. Elə oldu ki, 5-10 gün qaldı. İndi gəldilər avadanlığa. O avadanlığa onlar gələndə, onlar bir... Bir səslə, bir köylə. Biz öydən bütün qaçdıq, getdik. O Allah haqqı, Allahdan böyükəndəkdir. O Vaqifin yoldaşı minə, o bir insana bir hücum çəkir ki, Ya Rəbbim, Ya Rəsulullah, yəni elə insan da yaranarmış. Deyir ki, mən onu yataq otağına qoymamışam, o bezikib özünə asıb. Amma bax, o şişələr, mən onu yataq otağına... Adam gəlin gətirər, məlim, gəlin gətirər, elə şey olar ki, deyirsən, gəlim olsun, nəvələrim olsun. İlmar xoşbəxt olaydı, mən heç nəyə yetərim. Mən İlmarın həyatı paramparsa, mən kül olmuşam, yanıram. Allah gecə görür ki, durub uşaq ağlayır otağında. Səsinə durub yürüşürük, valla, olan Allahlıqdır. İlmar ilə tək qreyləyirlər ki, şikastın, yanır, sürtləməyim. Onlar mənə bir əzablar verirlər ki, əziyyətlər verirlər. Bilmədilər, kimə gəlir ərə? Sonradan dedilər ki, yalan. İki il nişanlı olubdur. İki qışlağa gedmişəm, şəkilləri var. Daim özü gedib ora, görüşüb, sonra belə dedi, heyran. O birisi oğlun gətirdi, onun üçün aldı, bu birisi, Allah, Allah şahiddir ki, yox, Allah şahiddir. Deyiblər ki, o biri oğlun gətirib, bu biri oğlan. Oğlun gətirib, onun üçün alıb, sonra buna verib, amma o Allah şahiddir ki, elə bir şey olmaq, o mənə demədi yüz söz. O mənə bilirsən. Canım deyib, qudamdır ki, heyran mənim. Heyran mənim gənə qudamdır. Heyran öz atasını qoymayır ki, öz yoldaşından, xoşbəxtdən özü ki, öz oğluna 27-28 yaşı var vahidin, vahidə soyadən versin. Onun pasportu yoxdur o uşağı, metrikası yoxdur. Bax, bu məqam, mən buranı gözləyirdim, təqdim edeyim. Heyran xanım xoşbəxtin ikinci həyat yoldaşıdır. Bəli. Xoşbəxtin birinci həyat yoldaşı dünyasını dəyişir, oxşar bir hadisə ilə. Şəkili var telefonda qətirmişəm. Bir dəqiqə, Heyran xanım, bir dəqiqə. O sualı mən orada verdim, onlar açıqladı, onlar danışmayacaq da o barədə. Birinci həyat yoldaşı bu formada, Gülyaz kimi, Gülyazın həyatını yaşayır, dünyasını dəyişir. Və bugün onun yadigar oğlunun soyadını ala bilmir, atasından soyadını ala bilmir. Bütün, çünki dediyim kimi, necə bilirik bunu? Heyranın həyat yoldaşı əslən bu kənddəndir, Ərəb Şalbaşdan. Ərəb Şalbaşdan uşaq vaxtı çıxır gedir. Gedir bu şimal zonasında olan bu xanımla tanış olur, ailə qurur, bu ayrı məsələ. Bugün deyirlər ki, kənd cəmatı soyadını ala bilmir atasından, çünki Heyran xanım imkan verir. Yalan deyərlər. İndi mən onu soruşuram sizi tanıyanlardan. Sən əqvatda mən ölüm. Anonimlik yox, bir dəqiqə. Zənglək mənizə sor, bir dəqiqə uşağın sənətini mənizə sor. Mən məndə yox, biz indi bilək. Nə oldu, o uşağın soyad məsələsi? Uşağın mənim yanında, uşağın yapışaq. Niyə soyad ala bilmir deyirlər kənd cəmatı? Mənim pasport mənim almalıydı. O səndən yox, atasından niyə ala bilmir? Alıydı, mən icazə alamışım.
Allah ya tövbe. Niye bəs cəmaət bu sözü deyir? Bir dəqiqə mən uşağı axşam bax. Hətta bax, hətta deyim sizə ki, 1-2 nəfər yox. Kənddən biz çıxırdıq. Biz gəldik ora. Çuxanlı kəndi idi, səhv eləmirəmsə. Orada da 1-2 nəfərlə söhbət elədik. Onlar da bu kişi haqqında eyni məlumatı verdilər ki, onun da Ahmet bəy dedilər. Oxşar hadisəsi olub, onu deyin. İndi onu deyəcəyim. Mən çox istərdim ki, bizə bu barədə məlumat versinlər, bax, bu tərəfdən də versinlər, niyə soyadı alınmayıb, üstəgəl oxşar hadisəni yaşayıb, üstəgəl. Qadın vəfat edib. Hə, vəfat edib. Özünü asıb. Yox, yox, asmayıb özünü. Yandır. Özünü asmayıb, suva düşüb, suva düşüb. Amma bilirmiş, o da müəmmalı oldu. Yalan deyil. Yox, o da, bax, bax, yaxşı dediniz, Çuxanlı da mənə dedilər ki, adı qoyuldu suya düşmək. Mən olanı deyirəm, mən. Adı qoyuldu suya düşmək. Qayda bu məsələyə, Heyran xanım, uşağa kim baxdı, böyük oğlanı? Oğlan bir dəqiqə mənim yanımdadır. Soyad yoxudur. Vahid o, Vahid, babasının adlıdır. Bir dəqiqə, Heyran xanım, niyə soyadı yoxdur oğlanı? Soyad niyə yoxdur, mənim pasportum, vaxtı pasportdan idi. Yoldaşım Yeylağda idi, daha gəlin mənim buradan qobistandan. Sən verməli deyilsən, nə soyadı? Atası verməli. Versiz, atası mən qoymamışsın. Niyə verməyib? İndi uşağın 20 yaşı var. O da 23 yaşı var, mənim yanımda. Yəni, bəs o Vahidov, Vahid. Babasının adını daşıyırdı. Vahidov kimin familiyasıdır? Babasının. Vahid mənim qaynatamadıdır. Aha, Vahidov, Vahid kim oğlu, kim oğlu? Xoşbaxt oğlu. Ata soyadı verməyib. Xoşbaxt olun. Soyad vermiyib deyənə kökdən artıq başqa yeni bir kök. Bir dəqiqə işimiz elə mərəcizədir. Uşaq sən etdən düzəldir. O, mən üzüm deyim. İndi 23 yaşında. Üzləri çağırdı, Allah haqqı. Üzləri dedi. Bax, bizə... Sən də mənim bax, Amil mənim. Ay, daha yaxşı deyəmə. Ay, Heyran xanım. İşıq bunun sopolu gəldi, onun adına yazılmış o. Metrikası yoxdur, Vahidov Vahiddir. Metrikası yoxdursa. Bu necə gedib? Allah, işaq balı da, su balı da. O da oxumayıb, o da təhsilsizdir. Uşaq, uşaq dilindən də qusulu var, bax, şəmə xanıma demişəm. Qulaqdan da zəif işlədir. O xanıma demişsənsə biz inanaq. Bu xanıma, bax, onlarda qalmışam, onlarda söhbətləmişəm. Uşaqın şəkli də var məndə, telefonunda.